Mən Mamedov Mübariz Musayipoğlu. Bir 10 gündən bundan qabaq bizim Azərbaycan diasporasında oldu seçki. Bizim Azərbaycan diasporanın adı Грузина Азербайджанское благотворительное общество. И я там иду как президент этого общества. Мазм, мен хош görmüşəm sizi. Sağ olun. Biz Azərbaycanın Gəncə Qazax bölgəsində fəaliyyət göstərən bölgənin səsi Ork portalından gəlmişik. Bizim bir qonşular layihəmiz var. Qonşu icmaların necə yaşadığı, hansı işlər gördüyü, ümumiyyətlə icmanın öz problemlərinin həllinə hardan başladığı bu arədə və icma həyatı ümumiyyətlə Gürcüstanda yaşayan həm istər bizim soydaşlarımız olsun, istər deyək ki, Gürcü icması olsun, Acar icması olsun, fərqi yoxdur milliyyətin. Amma buradakı icmaların həyat tərzini öyrənməyə, araşdırmaq üçün gəlmişik. Maraqlıdır sizin buradakı həyat tərziniz. Təşkilat yox, ümumiyyətlə. Bir Türk-müsəlman icması kimi həyat tərziniz bizim üçün maraqlıdır. Və nələr görürsünüz, necə yaşayırsınız, hansı işləri görürsünüz, bir probleminiz olanda haradan başlayıb, hara gedirsiniz, kimin üstünə gedirsiniz. Bax, belə şeyləri, yəni, mən istərdim ki, sizdən eşidək. Sağ olun. Mən nə demək istəyirəm? Mən bir 10 gündür ki, mən seçkidə məni seçiblər. Çox güzel. Ondan qabaq bizim, yaxşı bizim belə prezidentimiz var idi. Allah ona rəhmət eləsin, bu dünyadan getdi. O, bizim prezidentimiz Axundov Vidadim Azayirovic, onu qarşı, nə tər deyim, 80-ə uca çatmışdı. Bizim o diasporanın asnavatili o olmuşdu, bu Acariyada. Çox gözəl işlər görmüşdü, çox gözəl belə xalqa baxan oldu, çox gözəl belə planlar qurmuşdu. Onun hamısını axıra kimi yerinə çatdıra bilmədi. Biz istəyirik, onun bütün nəki işləri var, onun hamısını yerinə çatdıraq. Bizim işlərimiz diasporada əsas. Nədən başlayır? Başlayır ondan ki, vaxtilə konferensiya oldu. Konferensiyada, konferensiyanın qabaq bütün qapı-qapıya getmişlər, xalqı yığmışlar. Bir 680 adam yığıldı. Onlardan bir 200-ü yığıldı konferensiyalar. Konferensiyadan sonra quruldu ustav. Nizamnamə. Hə. O konferensiyada seçdilər uçirditilləri. İdarəçi şura seçibsiz də. Hə, idarəçi şura da. O konferensiya keçəndən sonra plan qurulur. Ki, xalqın yaşayışı nətər gedəsin. O planla başlayırıq deməyə. Ondan sonra o planı əmələ gətmək üçün bizim burada yaxşı firmalar var, Azərbaycan firmaları, Sokar. Ondan sonra var terminal Poti'da, Nüftyanlı terminal. Onlarla, ondan sonra Azərbaycan konsulsası var bizim burada, Batı'da. Onlarla biz, onların planı, bizim planımız elə qururuq ki, bizim planlar ayrı olmasın. Aha. Bir olsun, savası olun olsun ki, düzəməli işləyək. Bizə maraqlıdır, məsələn, yerli bələdiyə ilə, münsipalitet ilə necə münasibətləriniz var? Ondan sonra mən bu bizim Azərbaycan hökumətinin firmalarını dedim. Yerli, biz ondan sonra yenə tuturuq da, kontakt tuturuq meri ilə. O meriyə də bizə kömək edir. Ona görə ki, bu diasporalar hansı ki var, bütün hamsıları bütün meriyədə zərgistirilmir. Onlar da kömək edir. Bütün, dapusin, bizim Azərbaycan bayramları hamısı keçir. Sokar kömək edir, konsulsa kömək edir, meriyə kömək edir, keçirməyə bu bütün bayram. Azərbaycan bütün nə ki bayramları var, Novruz bayramıdır, nə bilim, Azərbaycan günüdür, Azərbaycan xalq günüdür, bütün
dünyanın Azərbaycan Xalq Günüdür. Dünya Azərbaycanlıların həmrəylik. Hə. Bütün bu praznikların hamısını bütün keçiririk də. Ondan sonra yaxşı kim ki pisakirlər var, poetlər var, şair yazsın. Onların ad gününü keçiririk. Bizim planımız əsas odur ki, laf başımızda invalidlər. Ondan sonra kim ki işləyə bilmir, kim ki çətinlik günlər görür. Bizim ən əsas fikrimiz onlardadır. Amma əsas qabaqdan dediyim, kimin ki imkanı yoxdur kənara çıxmağa evdən, kimin ki çətinliyi var, kimin naxoşluğu var, kim invalidlər. Onların biz laf azı kvartalda bir kərə, 3 ay içində gedirik evlərinə kömək üçün. Həməşə onu biz laf başda onu saxlayırıq. Müvazi müəllim, üzr istəyirəm. O, məsələn, onlara evlərinə getdiniz, invalidlərin, yaşlıların, qocaların, bu icma üzvlərinin. O köməyi siz icma toparlayır özü, yoxsa deyək ki, Azərbaycan şirkətləri kömək edir? Yox, onu nə tərz deyim. Bizə Allah rəhmət eləsin bu müdəci müəllimə. Allah rəhmət eləsin. Kim ki bizim böyüyümüz, Asnavat idi. O çox belə avtoritetin adam idi. Onun o vaxtı ilə işləyibdi Sledstvenin orqanları, Vayna Prokuraturu. Ondan sonra bu Acaryan Universitetində müəllim işləyibdi. Ondan sonra Tamojnada işləyibdi. Sonra 98-ci ildə bu adı diasporayı asnavat edib. Onun çox yaxşı avtoriteti burada var idi. O hamısından bu işdir, bu zat kontaktları hamısından o qurdu. Biz prosto nə indi, mən bax, uca 10 gündür da mən seçilmişim, onun işini mən davam edirdim. Kimin problemi var idi, xəstədir, operasiya lazımdır, kimin də evində bir şey yoxdur, nədir, hə. O yaxşı kontakt qurmuşdu bu kampaniyalarla Sokar, ondan sonra şəhərin merindən. Ondan sonra bizim öz xalqımızla belə-belə onlar da kömək, bizə pulla əsas onlar kömək edir. Bizim indi fikrimizdə, gələcəkdə indi odur ki, eləyək ki, öz xalqımız iş görsün. Öz xalqımızın beləcə, nə tərəf deyim, çox elə də hekəyə yoxdur, beləcə firmalar olsun da. Kiçik bizneslə məşğul olsun. İminlə öz xalqımız istəsin. Öz xalqımız istəyəndə bizim o diasporanın kaznasına bəlkə bir şey keçdi də, 2 qəpik keçdi. Bir şey lazım olanda biz sırası yığılırıq. Gələn həftə demişəm ki, hamısına yığılaq. Ki, quraq plan nə görəsiyik gələcəyə? Də, gələcəyə bu köhnə plan. Bizim indi fikrimiz var ki, indi danışaq. Kimə nə təri kömək eləyə bilərik? Nağayraq ondan. Ondan sonra bir-iki suallarımız var, onu nə tərə qura bilərik? Mən də sualları axıra kimi demirəm, amma bir-iki suallarımız var ki, biraz... Yəni problemləriniz var da, sorunlarınız var. Onu nə tərə qura. Onun həlli yollarını araşdıracaqsınız. Mənim fikrimdə olur ki, biz edirləyək ki, bizim xalqın adı qalsın burada. Bizim xalqı kömək eləyək, Azərbaycan dilini oxusun. Gərək edirləyək ki, xalq özü istəsin. Bu işləri görməyə. Yaxşı yol göstərsək xalqa, xalq onda istəyəcək. Tələb edəcək. Hə, mən onu istəyirəm ki, xalq özü, biz gərək yaşı planı elə quraq ki, xalqın özü zəngirisi onun olsun. Deyirsən ki, gəlin bunu eləyək. O da deyir, cəhənnəm ol. Fikrimdə var ki, biz bizim siyasətimiz olsun, Azərbaycanın gözəl yerlərini görək, Azərbaycanın gözəl yaşayışını görək, Azərbaycanın kənd xalqından iştirak eləyək, Azərbaycan şəhər xalqından iştirak eləyək. Bilək, nə tər yaşayır Azərbaycan. Və niyə gedib biz özümüz görməyək, o bizim əsas xalqı harada yaşayır, o hökuməti biz görməyək. Mən istəyərdim ki, bizim millət öz millətimizin tarixini düzəməli gözünlə görsün, kitabla yox. Bəli. Bir də mübazimən, bir şey soruşum. Dediniz ki, icma ilə əlaqələrimiz var da, icma xalqından filanla. Bunu siz necə əlaqə saxlayırsınız?
bilmək istərdim ki, bax burada indi kamp müəyyən qədər böyükdür da Acariya. Burada dağınıq da yaşaya bilərsiniz. Biri Portidə, biri deyək ki, Batumidə, biri o kənddə, bu kənddə. Bunları bir yerə yığmaq üçün Facebookun və sosial şəbəkələrin imkanlarından istifadə olunurmu? Və yaxud da gəncləri yığsanız eləyə bilərsiniz mi? Düzünü deyim, qabaqdan vaxtı biraz bu işlərdə zəif idi. Amma mənim fikrimdə o var. Mənim fikrimdə o var ki, biz bütün Gürcistanın diasporalarından əlaqə saxlayaq. Xalq, bir-birimizə gedək, gələk, öyrənək bir-birimizi. Bizim bütün millət, Azərbaycan milləti, hansı ki yaşayır Gürcistanda, onların bir planı olsun, bir fikri olsun. Bir-birini tanısınlar, bir-birinə, mətərdim də, belə dirək olsunlar. Sonra baxarıq da, əgər burada bizim hər şey yaxşı getsə, biz açacaq, Potida filial açacaq. Potida da. Ondan sonra Zugdidi də, Zistafon da. Fikirdə o var ki, filial açaq. Əsas onu demək istəyirəm ki, Gürcistanda el olsun ki, bizim xalqla hesablasınlar da. Hörmət qoysunlar. Hörmət qoysunlar. Xalqla gərək, xalqla gərək leksiyalar aparasın. Xalqa gərək eləyərsən ki, kulturn xalq olar. Siz bilirsiniz, Acariya, Batum, kurort şəhərdir. Mən bizim xalqa da ki, həm xalqı bir barabaşları məhdin üçün də, həm də ki, nə tərdim, xalqın biraz finansı apostları qalxmaq üçün. Maddi durumu yaxşılaşdırması üçün. Onlar da Putin belə iş eləməyə, siz, biz verərik sizə vaxtında spisak, kim Azərbaycan tərəfdən xalqı turist kimi götürə bilər? Aha, siz də verə bilərsiniz da Putin spisak, kimi göndərə bilərsiniz hər il. Biz sizə göndərək, siz bizə göndərək. Ki belə xalqda belə lazım olsa da, bizim, bəlkə orada da turizm vaprosları var Qazaxda. Biz sizə göndərək, siz bizə göndərək ki yer hazır olsun. Xalqa kömək eləyək, kim has adam işi yoxdur, amma evi verə bilir. Bu önə kömək olsun. Əgər bu məndəki plan xalqla bara var, yerinə getsə onda yaxşı. Yerinə getməsə onda, znaçı, mən burada sıfırım.